Bugünlərdə Prezident İlham Əliyevə dünyanın müxtəlif ölkələrindən Azərbaycanla diplomatik münasibətlərin qurulmasının 30 illiyi ilə bağlı təbrik məktubları ünvanlanır. Aparıcı dövlət liderlərinin dilindən ölkəmizlə əlaqələrə böyük əhəmiyyət verildiyi münasibətlərin daha da inkişafına ümidvarlıq ifadə olunur. Bu isə Azərbaycanın xarici siyasətdə əldə etdiyi uğurlardan xəbər verir. Azərbaycan Prezidenti məhz bu illər ərzində milli maraqlara söykənən müstəqil siyasət yürütməklə dünya ölkələri ilə diplomatik münasibətlər sistemində çox uğurla inkişaf edir. Və hər bir məktubda biz görürük ki, Azərbaycanla əməkdaşlıq etməklə məmnunluq hissini keçirdirlər və əməkdaşlığın yeni sahələrinin axtarışığını elan edirlər. Bütün sahələrdə enerji, iqtisadiyyat, humanitar, mədəniyyət, siyasi və digər həyatın bütün sahələrində məktublarda açıq şəkildə göstərirlər ki, Azərbaycanla münasibətlərin qurulmasından və inkişaf etdirilməsini tərəfdarıdırlar və yeni əməkdaşlıq platformalarının axtarışına və mövcud əməkdaşlıqların da daha da dərinləşməsinə arzu edirlər. Həyata keçirilən çox böyük islahatlar, eyni zamanda Azərbaycan cəmiyyətindəki formalaşmış demokratik prinsiplər və digər tərəfdən Azərbaycanın bu illər ərzində dünyanın özünə çox böyük layihələr təqdim etməsi, eyni zamanda iqtisadi layihələr, bütün bunların hər biri bugün Avropa ilə Azərbaycan arasında, Avropa dövlətləri ilə Azərbaycan arasındakı o iqtisadi münasibətlərin, siyasi münasibətlərin beynəlxalq hüquq çərçivəsində qərarlaşmasını bir daha səciyyələndirir. Göndərilən məktublarda xüsusi diqqət Azərbaycanla Ermənistan arasında danışıqların inkişafına, ölkəmizin haqlı tələblərinə yönəlib. Əbəs yerə deyir ki, Fransa Prezidenti Emmanuel Macron qorunmalı olan irs məsələsi və UNESCO-nun missiyası barədə xüsusilə düşündüyünü bildirib. Azərbaycanla münasibətlərə fəal şəkildə töhfə verəcəyini qeyd edib. Baxmayaq ki, bu ölkələrin bir çoxu Qarabağ müharibəsində və müharibədən sonra Azərbaycana qarşı öz tutumunda müəyyən fərqli məcraları yönəlirdilər. Amma ən son bu ölkələr, xüsusilə bu ölkələrin bir böyük əksəriyyəti birləşən Avropa İttifaqı Azərbaycansız yaxın şərqdə və Mərkəzi Asiyada aktiv rol oynamağı mümkün olmayacağını başa düşürlər. Bu ölkələr açıq şəkildə başa düşürlər ki, əgər Azərbaycan yoxsa, o ölkələrin yaxın şərqdə Azərbaycansız və Türkiyəsiz fəaliyyət göstərməsi çox çətin olar. Eyni şəkildə həmin ölkələrin Orta Asiyaya və Orta Asiya üzərindən Şərqi Asiyaya, Çinə, Hindistana və digər ölkələrə açılma imkanı mümkün deyil. Prezident İlham Əliyev isə öz növbəsində Azərbaycanın haqlı mövqeyini, ölkəmizin qarşısında duran əsas vəzifələri bir daha dünya liderlərinin diqqətinə çatdırır. Müxtəlif sivilizasiyalara, mədəniyyətlərə və dinlərə mənsub xalqların tarixən birgə və mehriban yaşadığı Azərbaycanın xalqın iradəsi və maraqları əsasında müstəqil siyasət yürütdüyünü, daim digər dövlətlərlə bərabər hüquqlu və qarşılıqlı faydalı əməkdaşlığın qurulmasına çalışdığını vurğulayır.